Vətən müharibəsindən sonra şəhid ailələri və Qarabağ müharibəsi əlilləri ilə bağlı geniş miqyaslı dəstək tədbirləri ilə yanaşı onların mənzillə, fərdi evlə təminat proqramı davam edir. Postmüharibə dövründə 2772 müharibə iştirakçısına əlillik təyin edilib, həmçinin 5544 sosial ödəniş təyin olunub. Cari ilin ilk rübündə müharibə veteranı adı verilmiş şəxslərə prezidentin aylıq təqaüdünün təyinatı prosesi də yekunlaşıb. Qeyd etmək istərdim ki, Vətən müharibəsi iştirakçılarının əlilliyinin qiymətləndirilməsi üçün ilkin şərt müvafiq aidiyyatı qurumların, mərkəzi həkim komissiyaları tərəfindən şəhadətnamələr və tibb müəssisələrinin göndərişləri əsasında həyata keçirilir əlilliyin qiymətləndirilməsi və proaktiv qaydada da həmin şəxslər müvafiq ödənişlərlə təmin edilirlər. Həmçinin 8000-ə yaxın şəxsə 23000-ə qədər sosial-psixoloji dəstək və reabilitasiya xidməti göstərilib. 1337 müharibə əlilinə 16413 reabilitasiya vasitəsi verilib. 2020-ci ilin dekabr ayından etibarən bildiyiniz kimi Prezident İlham Əliyevin tapşırığına əsasən Vətən müharibəsi iştirakçılarının yüksək texnologiyalı protezlə təminatı işlərinə başlanmışdı. Yuxarı və aşağı ətraflarını itirmiş, amputasiya olmuş 270 vətən müharibəsi iştirakçısına 290 yüksək texnologiyalı 4-cü nəsil protez təqdim edilibdir və bu proses artıq yekunlaşmaq üzrədir. Ümumilikdə sosial dəstək tədbirləri, şəhid ailələri üzvləri, müharibə iştirakçıları və erməni terrorundan zərər çəkənlərdən ibarət 100000-ə qədər şəxsi əhatə edib, onlara 166000 xidmət göstərilib. Həmçinin bu ilin birinci rübündə şəhid ailələri və müharibə əlillərinə 200 mənzil təqdim edilib. İlin sonuna qədər isə 1500 mənzilin verilməsi planlaşdırılır. Nilufər Səlim, Cavid Şərifov, Telesəhər.